Hər kəsə salam, Özünətkana xoş gəlmisiniz. Dostlar, son günlərdə gündəmdə olan mövzulardan biri dolların qalxması haqqındadır. Bu barədə sizə birincə məsləhət görmək istirdim və sual yaranadı ki, dolları hardan ala bilərsiz və bəzi banklar artıq dolları satmır və Buna oxşar bir məlumatlar yayılır sosial şəbəkələrdə, lakin deməy istəyirəm ki, bu ə, yanlış məlumatdır. Çünki banklarda hal-hazırda dollarlar var və zənnimcə hər hansı bir panikaya düşməyə ehtiyacı yoxdur və dolların qiyməti də qalxmayıb, yəni olduğu kimi ə, eyni olaraq da qalır hal-hazırda və əgər siz istəyənə banka yaxınlaşarsınız, həmin bankda onu ala bilərsiniz. Ona görə məsləhət görürəm, əgər siz dollar almaq istəyirsinizsə, o zaman banka müraciət edə bilərsiniz. Deməli, bu gün mən bir ə, sayta rast gəldim banket.az saytına. O saytda da ə, həm hansı banklarda ə, dollarlar var, yoxsa yoxdur, o barədə məlumat var. Onlar bu gün bu məlumatı yeniləyib. Mən də qərar gəldim ki, bu barədə bir video çəkib sizinlə paylaşım. Növbəti videoda görüşmək ümidilər.